Yata bilməyən insanlara səslənirəm. Əgər yata bilmirsinizsə, heç cürə yuxunuz gəlmirsə, mənə diqqətlə qulaq asın. Çünki sizə sadə üsulla mışıl-mışıl rahat yatmağın yolunu göstərəcəm. Amma əvvəlcə ekrandakı ürək zəhmət olmasa qızart. Deməli, yaxınlaşırsınız aptekə, melatosan damla əldə edirsiniz. Bu damlanı axşam yatmağa hazırlaşdığınız zaman dilinizin ya üstünə, ya altına, ya da adi suya 3-4 damcı damızdırmağınız kifayətdir ki, hər bir insanın beyninin yatmağa ehtiyac duyduğu təbii melatonin hormonu versin və bizi qısa zamanda yuxuya aparsın. Ən üstün cəhəti damla halında olmağıdır. Asan istifadə olunur, tez təsir göstərir və qətiyyən asılılıq yaratmır. Səhər yuxudan duranda keyli narahatlıq olmur. Özünüzü gümrah enerjili hiss edirsiniz. Ölkənin bütün apteklərində var. Olmasa da əczaçılarımızdan xahiş edin, sifariş edib gətirsinlər. Bu cür faydalı videoların davamı üçün profil üzərindəki plus işarəsinə toxunun ki, sağlamlığınızın qeydinə qalan əczaçınız Baloğlanla hər zaman sağlam qalasınız.